Bakıda enerji həftəsi işə başlayıb. 4-6 iyun tarixlərində keçiriləcək tədbir çərçivəsində 29-cu Beynəlxalq Xəzər Neft və Qaz sərgisi, 12-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji sərgisi və 29-cu Bakı Enerji Forumu keçiriləcək. Artıq Caspian All Gas və Caspian Power sərgiləri Bakı Expo mərkəzində təşkil olunub və 2 gün davam edəcək. Bakı Enerji Forumu isə ekoloji konseptdə inşa edilmiş Bakı Kongres mərkəzində təşkil olunacaq. Bakı Enerji Həftəsində 30-dan çox ölkədən 300 ədəd şirkət iştirakını təsdiq edib. Caspian All Gas sərgisi çərçivəsində Xəzər regionunun əsas neft-qaz layihələri və regionda enerji təhlükəsizliyi müzakirə olunub. Sərginin əhatə etdiyi mühüm bölmələrə neft və qaz yataqlarının işlənməsi, neft və qazın nəqli və hasilatı, telekommunikasiya və IT, neft və qaz emalı, enerji sektorunda tikinti quraşdırma işləri, innovativ texnologiyalar və s. daxildir. Sərgidə süni intellekt, qazma sahəsi, eləcə də neft və qeyri-qaz məhsullarının istehsalı və saxlanılması ilə bağlı yeniliklər də təqdim olunub. Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji Caspian Power sərgisində isə beynəlxalq və yerli şirkətlərin energetika və bərpa olunan enerji mənbələrinin inkişafı və istifadəsi sahəsindəki yeniliklər və bununla bağlı təkliflər gündəmdə olub. Sərgidə günəş enerjisi, külək enerjisi, geotermal enerji, istilik energetikası və nüvə enerjisi, maşın qayırma və enerji avadanlıqları, elektrik nəqliyyat vasitələri və elektromobillər, enerji və resursları qənaət edən texnologiyalar və digər sektorlar üzrə məhsul və xidmətlər, eləcə də yeni layihələr nümayiş edilib. Azərbaycan Prezidenti İlham Əliyev və Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Qabaqcıl Texnologiyalar Naziri Sultan Əhməd Əl-Cabir tədbir çərçivəsində Neftçala, Biləsuvar, Günəş elektrik stansiyalarının və Abşeron Qaradağ külə elektrik stansiyasının təməlini qoyublar. Ləman Əlizadə, Çingiz Abdullayev, Səstəbə.